Bugün ölkədə dövlət siyasətində uşaqların hər tərəfli inkişafı mühüm yer tutur. Elə bu baxımdan uşaqların inkişafı, onların hüquqlarının müdafiəsi istiqamətində müxtəlif qanunlar, eləcə də dövlət proqramları hazırlanıb. Bu fikirlər BMT-nin Uşaq Hüquqları Konvensiyasının 30 illiyinə və həssas qruplardan olan uşaqlara göstərilən xidmətlərə həsr edilən Uşaq Hüquqları Konvensiyası və Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri mövzusunda keçirilən tədbirdə səslənib. Nazir müavini Anar Kərimov diqqətə çatdırıb ki, ötən dövrdə uşaqların müdafiəsi mexanizmi müəyyən edilib və yeni alternativ qayğı formaları yaradılıb. Azərbaycanda uşaq hüquqları haqqında qanun qəbul olunub, bu sahədə milli qanunvericilik və normativ hüquqi aktlar təkmilləşdirilib. Ötən müddət ərzində ölkəmiz tərəfindən uşaqların müdafiəsi üçün ildə təqribən 485 milyon manat xərclənir və bu 585 min uşağı əhatə edir. İlin əvvəlində müavinat təqaüdlər artırılmışdır və uşaqların sosial təminatını müdafiə eləmək üçün 14 müavinat və təqaüd nəzərdə tutulmuşdur. Belə ki, məsələn, ünvanlı sosial yardım vasitəsi ilə 160 min uşaq və digər müavinatlar bu sahədə həyata keçirilir.